Az dostlar yoktu. Selam değerli dostlar, aziz yerliler, aziz Turançılar, Eldar severler, Gerbi Azerbaycan Şifa Bölünüzleri, Eldar İsmail Grubunun üzvləri hər birinizi salamlayır, hər birinizin axşamı xeyirli olsun deyirəm. Və artıq növbəti tədbirimizə başladıq. Düşünürəm ki, inanıram ki, hər birimizin gözəl çıxışlarımızla, gözəl təbriklərimizlə inşallah hər zaman olduğu kimi bu gün də gözəl bir tədbirimizə imza atacağıq. Və bugünkü tədbirimizdə çox hörmətli əzizimiz və bir yox bu tədbirdə bu daha doğrusu tədbirlərimizdə bir ailənin üç əzizi, üç övladı olaraq bizimlə bir arada olan bir əzizimizdən söhbət edəcək. Onun ad günüdür, Əlirza bəyin. Əvvəlcədən elə məlumat verim, artıq səhvləndirdim. Üç qardaş olaraq hər zaman biz Əlirza bəyi, Həmid bəyi, Cəlal Aşıq Cəlalı, Cəlal bəyi. Bak beləcə bizimlə bir arada görürük. Bu bizim üçün çox sevindiricidir. Əslində, həm güneyimizi, həm qardaş Türkiyəmizi, Kuzey Azərbaycanımızı birləşdirən bir vəhdətimiz var, bir birliyimiz var. Bu birliyimizi alqışlayıram, bu vəhdətimizi alqışlayıram və bu birlikdə, bu vəhdətdə iştirak edən bütün dostları alqışlayıram sizlərlə bərabər təbii ki və elə dostlarımız var ki, hal-hazırda bu tədbirdə yoxdur və yaxud necəsə hər birini alqışlayıram və gəlin dostlar, bu birliyi, bu vəhdəti, bu səmimiyyəti inşallah qoruyaq. Bax, bu arzularla Əlza bəyin ad günü ilə bağlı tədbirimizə artıq başladıq. Qeyd etdiyim kimi, biraz öncə də qeyd elədim. Haradasa sayca çıxışda bir 20-yə yaxın dostumuz, əzizimiz var. Onları dinləyəcəyik, onların təbriklərini dinləyəcəyik. Eyni zamanda burada bu günləri digər tədbirlərimizdən fərqli olaraq Güney Azərbaycanımızdan bir çox dostlar iştirak edir, saz sözbərlər iştirak edir, sənətkarlarımız, dəyərli sənətkarlarımız iştirak edir ki, zamanı gəldikdən dinləyəcəm. Amma yenə də hər birinizdən dönə-dönə xahiş edirəm. Birdən bəzən olur ki, kimdəsə mikrofon açıq qalır və bu da müəyyən qədər səslərin yazılışında problem yaradır. Bax, bunlara nəzərə alaq. Və bir də çalışaq ki, fikrimizi çatdıra bilərik. Tutaq ki, 5-6 dəqiqə zaman çərçivəsində çatdıra bilərik. Mümkün qədər, o qədər də çox zaman almayaq ki, digər dostlar bəzən sona istər-istəməz kimsə axıra qalacaq burada. Bu baxımdan kimlərsə incir, kimlərsə yorulur. Bax, bu baxımdan bütün hər şeyi nəzərə alaq. Və mən də çox zaman almayayım, elə mənim özümə də aiddir o zaman. Baxmayaraq ki, indi aparıcı biraz fikir bildirməlidir. Amma yenə də. Əlizə bəyim, ad günü münasibətindən ürəkdən təbrik edirik. Yenə qeyd edirəm, hər zaman bizimlə olub. Ürəyi bizimlədir, ürəyi vətənlədir. Bu mənada ürəyini alqışlayırıq, diləklərini alqışlayırıq. Var olsun, düz yaşasın. Və bir şeir də səsləndirib onunla bağlı elə bir saat öncə yazmış olduğum bir şeiri səsləndirib onun ad gününə şeirsiz gəlmək istəmədim. Və onunla da dərhal Mürvət müəllim əgər gəlmiş olsa, Qərbi Azərbaycan İctimai Birliyinin sədri gəlmiş olsa, burada olsa onu dinləyəcəm. Əks halda çox hörmətli Beyla xanım hazırlaşsın. Beyla xanım əzizimiz Əlizə bəylə bağlı bütün tədbirlərdə olduğu kimi məlumat verəcək bizlərə. Salam olsun buradan sizə. Və təbii ki, bu şey təkcə Akşinin yox, bütün dostların adından səslənir. Əzizimiz Əlizə bəylə bağlı. Salam olsun buradan sizə. Əzizimiz Əlrıza bəy, bir döyünən cüt ürəyik, həm siz, həm biz, Əlrıza bəy. Birdir vuran əl qolumuz, bir vətəndir sağ solumuz, birdir bizim həm yolu, hər yolumuz, hər izimiz Əlrıza bəy. Sinəmizi gərəsiyik, gərəksə can verəsiyik, Azərbaycan zərrəsiyik hər birimiz Əlrıza bəy. Bir olubdu bizdən öncə, bir olacaq yenə məncə. Ayrılmazdı Bakı, Gəncə, Təbrizimiz, Əlrıza bəy. 59 hələ nədir? 80, 90, 100 öndədir. Bugün sizin şərəfədir. Tədbirimiz Əlrıza bəy mübarəkdir.
Ad gününüz. Əzizimiz Əliza bəy. Əzizimiz Əliza bəy. Ad gününüz çox mübarəkdir. Təbrik edirik. 100 yaşayın. Var olun. Təşəkkür. Çox sağ olun. Üçün Çox sağ olun edirəm. Akşam bəy. Qələminizə eşq olsun. Ürəyinizə eşq olsun. Çox sağ olun. Həm mən, həm də burada olan bütün dostlar sizin simanızda, Həmid bəyin simasında, Cəlal bəyin simasında bizləri görəndə biz elə düşünmüşük, elə sanmışıq ki, bütün güneyimizi duyuruq, görürük, sevirik. Bu mənada var olun. Var olun və zaman itirmədən Mürvət müəllimin burada olub olmadığını bilim. Gərək ki, hələ gəlməyib. Elə isə sözü veririk Beyla xanıma, hörmətli Beyla xanım buyursun. Beyla xanım, buradasız mı? Axşamınız xeyir, çox sağ olun Akşim bəy. Mən hər birinizə təşəkkür edirəm. Bugün bizim hörmətlimiz Əlirza bəyin doğum günü ilə bağlı gözəl bir tədbirə qatılıb dostlar. Mən əslində tərcüməyi halı oxumadan öncə Əlirza bəyin, Həmid bəyin və Cəlal bəyin haqqında bir kəlmə söz demək istəyirəm. Əlirza bəyin bugün oxuyacağım müxəmməsində vətənə bağlı o qədər böyük hisslərini yəni gördüm ki, amma təəccüb etmədim. Nə üçün? Çünki vətənə də sevgi, elə də obaya da, millətə də sevgi ailədən gəlir. Bu üç qardaşın hər birinin bizlərlə olduğu gündən üçünün də ayrı-ayrılıqda tərbiyəsinə, mədəniyyətinə, nəzakətinə, etikasına hər birimiz şahid olduq. Və üç qardaşın bir-birinə olan hörmətinə biz şahid olduq. Bu da o deməkdir ki, bunların tərbiyəsi, təməli düzgün qoyulub. Bunlar elə bir ruhda tərbiyə alıblar ki, bunların ailəsində böyüyə hörmət var, kiçiyə hörmət var, vətənə sevgi var, millətə sevgi var və tərcümə-i halında da mən buna rast gəldim və sizə də çatdıracağım. Bu baxımdan mənim hörmətim onların əgər mədəniyyətinə, qanacaq mərifətinə, etikalarına idisə, yəni üç qardaş hər üçünün hörməti qarşısında mən Bella Hüseynova olaraq baş əyirəm, çünki Həmid bəyin simasında düz Əlirzə bəyi də Cəlal bəylə də mənim şəxsi bir münasibətim olmayıb, amma Həmid bəylə mənim dəfələrlə telefon bağlantım olub, canlı yəni konuşmalarım olub, ondan nə isə xahiş etmişəm, canla başla təmənnasız yerinə yetirib və böyük sevgi ilə yerinə yetirib, hər zaman da söz verir ki, nə işiniz olsa Bela xanım, mən canla başla, yəni yorğunluğuna baxmayaraq imtina etməyib. Bu baxımdan mən onları tərbiyə edən valideynlərinə təşəkkürümü bildirirəm. Atalarına, analarına təşəkkür bildirirəm. Bu üç qardaş tanıyıram, bilmirəm əslində, bəlkə daha yeni qardaşları var, bacıları var. Yəni bu ailənin bütün evladlarının sona dək belə mehriban, belə tərbiyəli, belə gözəl olmasını arzu edirəm. Çünki cəmiyyətdə belə sağlam insanlar olanda hər kəs özünü bu insanlarla xoşbaxt hiss edir. Mən təbii ki, hər dəfə cümləmi Qərbi Azərbaycan İctimai Birliyinin adı ilə başlayıram. Çünki bu təşkilatda çalışdığım müddətdən mən də bu təşkilatın bir təmsilçisi kimi hər zaman bu təşkilatın adının öndə səslənməyini istəyirəm. Bəli, bizim təşkilatın başında bu təşkilatın qurucusu, yaradıcısı, hörmətli sədrimiz Mürvət müəllim dayanır. Mən bugün Mürvət müəllim başda olmaqla Qərbi Azərbaycan İctimai Birliyi Təşkilatının bütün heyəti ilə birlikdə və bu gözəl ocağın, Eldar İsmail Böyük Türkün adını daşıyan bu ocağın bütün heyəti ilə birlikdə bizim dəyərlimiz, bizim qiymətlimiz, bizim hörmətli qardaşımız, gözəl insan, gözəl ailənin nümayəndəsi Əlirza bəyi doğum günü münasibəti ilə ürəkdən təbrik edirəm. Ona can sağlığı, uzun ömür, yaradıcılıq uğurları arzu edirəm.
Arzu edirəm ki, Əlirza bəy ilk növbədə ailəsinin başı üzərində olsun və sonra yəni hörmət bəslədikləri bu ocaqda hər zaman bizlərin yanında, sevdiklərinin yanında, sevənlərinin yanında olsun. Biz, mən elə hər kəsin adından Əlirza bəy böyük qardaşdır. Mən bayaq Həmid bəylə söhbət eləyəndə öyrəndim. Əlirza bəy başda olmaqla, əslində onların valideynləri başda olmaqla bu ailəyə xüsusi hörmət və təşəkkürümüzü çatdırırıq. Və tərcümey halını Əlirza bəyin mən hörmətli tədbir iştirakçılarına çatdırıram. Deməli, Əlirza Ənbaz Nürəddin oğlu 1963-cü il yanvarın 15-də 18 mahaldan ibarət olan mərkəzi Əhər şəhərində dünyaya göz açıb. Atası Gəncə şəhərində doğulsa da hələ 7 yaşında valideynləri ilə birgə Güneyə köçüblər. Təhsilini ali səviyyədə Təbriz Universitetinin psixoloji fakültəsində başa çatdırıb Əlirza Ənbaz. Əskərlikdən sonra müəllimlik peşəsi ilə məşğul olub. Ehtiraz və tənqidi, yəni dövlətə qarşı ehtiraz və tənqidi şeirlərlə münasibət bildirdiyinə görə onun fəaliyyəti 3 il dondurulub və müəllimlik peşəsindən 3 il kənarda saxlanılıb. 38 ildir müəllimlik peşəsi ilə məşğuldur. Asmai Ədəb adlı özəl və xüsusi məktəb açıb, indi də orada dərs verir. 11 il Ədəbi Dərnəyi və Şairlər Birliyinin başçısı olub bizim hörmətli Əlirza bəy. 5 cild çap üçün hazırladığı şeirlərdən başqa eyni zamanda jurnalistika ilə məşğul olub. 150 məqalədə məqaləsi çap olunub. İlahi əs-satiri etimolojist lüğətlər üstə təhqiq və tədqiqləri olub ki, Əhərdə 3 ilə yaxın Güya dərgisi hər həftə bir məqalə və Təbrizə Aftabi Azərbaycan və Körpü dərgisində çap olub. İki dilə çevrilib şeirləri, yəni iki dildə çap edib şeirlərini. Bizim hörmətli qardaşımız ailəlidir. 3 evladı var, oğlu və qızı. Allah hər 3 balasını məsud və xoşbəxt bəxtəvər eləsin. Eyni zamanda mən Əlirza bəyə təbrikimi çatdırdım və onun bir Gözüm Vətən adlı müxəmməsi ilə sözümü yekunlaşdıracağım. Yəqin sənsən bu dünyada, baldan şirin sözüm vətən. Torpağından sürmə alıb, işıqlanıb gözüm vətən. Ölüb getsəm qalacaqdır, daş qayada izim vətən. Boy atmışam beşiyində, bir əskərəm keşiyində, içərində, eşiyində, dur boyu özüm vətən. Sənə torpaq demərəm mən, sən canımsan, ürəyimsən. Sonsuz aydın gələcəyə min arzumsan, diləyimsən. Varım, xeyrim, bərəkətim, isti təzə çörəyimsən. Məhəbbətin, eşqin, dərdin, qayalarda suyun sərin, qayalarda suyun sərin, bükülməz yolunda yəqin. Kəl kötən tək, dizim, vətən, Azərbaycan, bugün sənə qurbandı canı ənbazım. Ehram geyib hacılar tək, qəbul qurbanı ənbazım. Candan şirin bir zadı yox, budur imkanı ənbazım. Koroğlu tək hayqıracaq, vətən, vətən çağıracaq. Döyüşlərdə bağıracaq, şeirim, vətən, sazım, vətən. Dostlar, görürsünüzmü, hörmətli Əlirza bəy bu yazdığı müxəmməsdə də yəni ruzisindən də, canından da, qanından da əziz tutur öz doğma vətənini. Əlbəttə, hər zaman həyatını vətən sevgisi ilə,
xalqının sevgisiyle, milletinin sevgisiyle yaşayan bir insan Allah tarafından her zaman xoşbəxtlik adlı bir güzellikle mükafatlanır. Bu nöqteyi nəzərdə bir daha hamınızın adından hörmətli qardaşımızı təbrik edirəm və hər birinizə Əli Rıza Ənbas gecəsində könül xoşluğu arzuluyuram. Diqqətinizə görə çox sağ olun. Növbəti çıxışçı üçün Akşim bəy buyurun. Belə xanım çox təşəkkür edirik. Əli Rıza bəylə bağlı müəyyən qədər bilgiləri çatdırdınız. Təbii ki bu Əli Rıza bəylə bağlı tam bilgi ola bilməz. Əli Rıza bəyi yaxından tanımaq üçün, gözəl tanımaq üçün, şəxsən onun özünü bu arada dinləmək arzusuyla onu alqışlayırıq bir daha, onu eşitirik və buyurun dostlar, gözəl şairimizi, dəyərli şairimizi, vətənpərvər şairimizi, biraz öncə onun tərcümeyi halından dörgəndik ki, vətənpərvərliyi ilə hətta müəyyən qədər işindən kənarlaşdırılmış olan Əli Rıza bəyi dinləyək və ona eşq olsun deyirik. Əli Rıza bəy buyurun sizi dinləyək və qeyd edim ki sizə biz tədbirimizin müəyyən hissəsində yenə zaman ayıracaq. Buyurun. Çox sağ olun Akşim bəy. Mən aşıq musiqisinə hörmətim, bağlılığım çox olduğuna görə icazə istəyirəm sözümü bir divanı məclisinlə, bir aşıq kimin divanı məclisinlə başlayam. Buyurun. Buyurun bu arada sözünüzü kəsirəm, üzrəm. Bu dostlara mən də qeyd edim ki, bu ailə 6 qardaş bir bacıdan ibarətdir və əslində bu ailənin hər biri sazaq sözlə vurğun insanlardır. Belə deyək ki, bir ansambldır bu ailə. Bu mənada eşq olsun bu saz söz ailəsinə. Buyurun Ərzə bəy. Çox sağ ol. Dedim könül sınanmamış hər insana yar demə. Payız çağı hər mıçıra meyvə demə, bar demə. Qıfıl hasar dost üçündür, düşmən ondan tez aşar. Hər talvardan tüstü çıxsa, canlı dörd duvar demə. Cavanlığın ötən yazdır, çox güvənmə yaz geçər. Adil olan qalmaqaldan gen dolanar, vaz geçər. Var dövlətə naz eyləmə, köçər. Var dövlətə naz eyləmə, dövlət köçər. Naz gedər, dörd qoyuna beş geçiyə qərrahlanıb var demə. Ən baz insan yaranıbdır bu dünyada dərd çəkə. Qəm kötanın, kəl öküzün cütə qoyub qəm əkə. Namus qeyrət uğrunda baş ağardıb diş tökə. El namusun bilməyənə qeyrət namus ar demə. Çox təşəkkür edirəm, bir daha təşəkkür edirəm sözümü bir ustadlar bizə sifariş elədiyi. Bir ustadnamə ilə, əlbəttə bu ustadnamə dəyir, çox cızmazara hesablayın. Ancaq bu mənim eşqimdən, əlaqəmdən bağlıdır. Və ikinci mərhələdə bir icazə istəyirəm, bir xoş gəldin deyəm. Ondan sonra siz nə mənə təklif eləsəz, mən o haqda danışam. Buyurun. Bizim bu ocaqda xoş gördük sizi. Zəhmət çəkib gəlib şad etdiniz bizi. Səfalar gətirdiniz bu əncümənə. Bülbül tək qonubsuz gülə çəmənə. Qədəmlər qoyubsuz gözümüz üstə. Şirin söz olubsuz sözümüz üstə. Can qurban eləsəm yenə də azdır. Gəlişiz bahardır, gülüşüz yazdır. Mehman ki dəyirsiz, sahibxanasız. Məhəbbətdən bir od saldız cana siz, mətlər libasını geyib atalar, el güzü, sel güzü deyib atalar. Çox sağ olun dostlar, çox sağ olun. Akşin bəy, mən xidmətinizdə. Əlza bəy, təşəkkür edirik, amma qeyd edim ki, hələ bu bizim üçün heç nədir, bu siz özünüzlə bağlı fikirləriniz, hansı ki biraz öncə də, tədbirdən öncə Yaqub müəllim də sizə müəyyən suallar yönləmişdi. Bu mənada hələ bizim zoma qədər, müəyyən qədər zamanımız var ki, o maraqdan sizi dinləmək istəyirik. Buyurun yenidən, hansı ki Yaqub müəllim də biraz öncə sizə suallar vermişdi, poeziya ilə, qəzəllərlə bağlı. Bu mənada sizi bir neçə dəqiqədə dinləyək. Buyurun. Mən hələ də öyrənciyəm, hələ də öyrəşirəm.
həqiqətən də durub mənim təhsilatıma baxsaz, o birinci sınıftan ta universitetə qutarıncan ədəbiyyat oxumamışam. Yəni, ədəbiyyatı akademik oxumamışam, gedəm əruz oxuyam, özüm axtarıb tapmışam, özüm necə deyərlər, dalıstan gedib mütalə edib, azıma çox örgəşmişəm. Qəzəl şeir qaliblərindən Yaqub Məramda işarə elədi, demək olar qaymağı ləli cohəridir. Qəzəlin kəlməsi bu qalib əslində ərəbdən tutulmadı. Bizim bu taydakı fars ədəbiyyatı adını bir iddələr onu yedək çəkirlər. Doğrudan da dərindən baxanda özlərindən bir şeyləri yoxdur. Siz baxırsınız, qəzəldir, ərəbindir, qəsidədir, ərəbindir, müxəmməsdir, ərəbindir, tərkibəndir, ərəbindir, tərcibəndir, ərəbindir, canım sənə ərz eləsin və müsəlləslər, müxəmməslər, müsəddəslər, tük get. Hamısı ərəbdən tutulmadı. Fars ədəbiyyatının yalnız bir məsnəvi adını qalibi var. Məsnəvi şeiri çox rahat deyilə bilər. Yəni, hər kəs azca ədəbiyyatdan başlapsa, məsnəvi şeiri eləyə bilər. Məruf məsnəvilər, məsnəvi, mənəvi Həzrət-i Moğlanadır, Firdosunun şahnaməsidir, Sədinin Bustanıdır. Və neçə məruf məsnəvilər vardır ki, tarixdə var, yazılıbdır. Çox rahatdır. Hər beytidə iki dənə qafiyə var. Yəni, hər şair, hər beytdə iki qafiyə lazım idi. Bu iki qafiyəsi olsa, axıra zaman müstəqil idi. Beyt beytidən müstəqil idi. Yəni, birinci beytin qafiyəsi, ikinci beytə, üçüncü beytə zərurəti yoxdur. Hər əsə müstəqil beytlər vardır. O səbəbdən də çox rahatdır demək. Və amma qəzəl ki, bir qalibdir, ərəb ədəbiyyatından alınmış bir qalibdir, əruz üstündə. Əlbəttə, bizim bu zaman şairlərimiz bu tayda, xüsusən Güneydə, Hicayə də qəzəllər yazırlar. İş niyazı yoxdur ki, hətmən əruzdan da təbəiyyət eləyə, əruzun da qanunlarına, qurallarına, necə deyərlər o təbəiyyət eləyə eləməsə də niyazı yoxdur. Mən görüm, kaş eləyə biləydim onlardan bir necə deyərlər hazırlayıb, burada sizə də oxuyardım. Qol verirəm gələn görüşlərdə, bunlardan da oxuyam sizə, Hicayi qəzəllərdən də oxuyaram. Qəzəl əslində lüğəvi mənisi, lüğət mənisi, söz anlamı eşqibazlıqdır. Ərəb müğazilə kəlməsindən tutubdur. Eşqibazlıq. Mövzusu da ümumi eşqi mövzudur. Qəzəl ilə qəsidənin fərqi və təfavutu nədir? Bir, qəsidədə bir vahid mövzudan söhbət gedir. Məsələn, Bahariyyə, Bahar mövzudundə. Başlayır şair, qəsidəmiz var ki, 300 beyt idi. Moğlanada var, Sərddə var. Başlayır, 300 beytin hamısı bir vahid mövzudan söhbət gedir, bahardan söhbət gedir. Ya Xaqaninin həbsiyyatına, hətmən sizlər, bizlərlə yaxcı barizsiz həbsiyyat şeiri vardır, zindanda olduğu şeiri var. Mədain, Eyvan-ı Mədain adında bir gözəl qəsidəsi vardır. Qəsidə ayaqdan başa bir sözdən söhbət gedir, ya zindan haqqındadır, ya bahar haqqındadır. Ya mədh idi, dənə padişahın mədh idi, dənə vəzirin mədh idi. Yəni, beytlərin dalbadal bir-birinə təsəlsül irtibatı vardı. İrtibat kəsilmir, arada qırılmır. Amma qəzəldə belə dəyər. Siz baxsınız ki, qəzəldə məfhumda, eşqibazlıqda olsa, mövzular dəyişilir. İltifat edir şair görürsən bir mövzudan bir ayrı mövzuya. Bir təfavütü budur. İkinci təfavüt da beytlərin sayındadır. Qəzəl 6-5-dən başlayır, 5 beyt ila 13 beyt. 13 beytdən yuxarı qəzəl, necə deyərlər, çox da sevinilmir və olmur da. Məmulən yazanlar da bu həddə yazıblar. Fars dilində məruf qəzəl yazanlardan Qutayda çox məruf olan Hafiz-i Şirazidir, Sərdi-i Şirazidir, Sahib-i Təbrizidir, sahibin özünə görə məxsus səbki vardır. Özü bilirsiniz, Səfəvi dövründə Səfəvilər iş başına gəldilər, dərbardan şeiri qovdular.
Çün Səfəvi dövrünəzən şairlər dərbarda olurdular. Şahların dərbarlarında olurdular. Onların tərəfindən support olurdular, onların tərəfindən himayə olunurdular. O yerə yetirir ki, birdən Sultan Səncər Səlcuqi Əmir-i Müezzi adında bir şairin ağzın bir dənə qəsidə demək üçün dəstur verir ki, ağzı nə qədər yerləşir, cəvahir doldurun, dül doldurun. Amma zaman ki, gəlir satır Səfəvi dövrünə və bir növbi ideoloji və din hakimiyyəti Səfəvi təfəkküründə olur, şiyəcərlik olur. Bu təfəkkür bu şairlər də qəbul eləmir. Hətta bir iddə şairlər ki, gəlirlər Şah Təhmas Səfəviyə şeir deyəndə deyir gedin Mövla Əliyə şeir deyin, bizə şeir deməyin. Bu səbəb olur ki, dərbardan şeir aralanır və şairlərin əksəri aralanıb gedirlər Hindistana. Hindistanda səbki hindi ya səbki no, o zamanki ad qoyulur təzə bir tərzidir, yaranır ki, onların da möhtəşəm nümayəndələrin biri sahibi Təbrizidir, Kəlimi Qaşanidir, Əmir Əli Şir Navayidir yoxlarımızdan. Böyük füzulumuzdur. Böyük füzulumuzdur ki, Türk qəzəli vaziyyətdə füzuludan bu yana yüzə çəkilir. Olsun ki, Qasarabba da olubdur. Amma füzuli demək olar ki, bu işin başlanğıcı, yol iz açanı və yol görsədənidir ki, gəlir füzuludan sonra çox yuxarı şairlər varımızdır, Nəbati, Tayda, 13-cü əsrin, əlbəttə Hicri əsrin deyəndə deyim, Məhəmməd Şah Qacarla həm əsridir, Nəbati, gözəl qəzəlləri, türk fars qəzəlləri vardı, məruf Nəbatin də qəzəllərlə vardı. Vaqifdir, Seyid Əzim, Hacı Seyid Əzim Şirvanidir, Nasirəddin Şah dövründə Nasirəddin Şahın məxsus dostlarındandır, yoxun dostlarındandır. Və mizah şiirləri də var Nasirəddin Şah, şuxluq eləyib tənz şiirləri də vardır. Və gəlir Razidir, Bütayda Şükuhi Məraqiyidir, Usta Şəhriyardir, Hazır Rıza Sərrafi Təbrizidir, bizim gözəl qəzəl yazanımızlardan.